suyumuz çatmır. Buğdayımızı quşa aparıb gedir. Yəni çatdıra bilmir və su barəsindən bu vəziyyətə düşmüşük. Yararlı torpaqdır bəli, baba yararlı torpaqdır. Nə olsun su dərdindən qalıb belə. Bəli, belə deyəndə də gəl varçağında kəsir deyir limitdir. Buğdaya yəni limit var ki. 2010-cu ildən vurulubdur bizim tərəfimizdən. Vətəndaşlar köməkləşib vurmuşu. İntası bunu balansa salmaq mümkün deyil. Adiyyatı qurumlara da müraciət eləmişik. Bugünkü gündə bir artızanı vurmaq 70 min manada başa gəlir. Bugünkü gündə vurulubdur da hazır artızandır. Bunu xahiş eləyərdik ki, bunu köməkli eləyəsiniz ki, bunu balansa salalım. Əhalinin fəaliyyətinə verirlər, əhali camat yerini tutar. İstədikləri vaxt gəlib artızanın işıq verilişini dayandırıb, artızanı söndürüb çıxıb gedirlər. Biz də taxılımızı sulaya bilmirik, belə olduğu halda da gəlir vaxta çatdıra bilmirik və bizim öz toxumlarımız yerdə qalaraq çürüyüb gedir. Səbəb göstərir, limiti keçirsiniz, hansı limiti bilmirəm, nə limiti keçirsiniz, ona görə 8-dən sonra işlətməyin. Həftə sonları işlətməyin. Yəni bu bitkidə nə limitdir bilmirəm. Orada demək olar ki, problem yoxdur. Problemin su istifadəçilərinin özündədir. Bu mənadakı su istifadəçiləri sudan istifadə qaydalarına riayət etmirlər, suyun üstündə durmurlar, sularına baxmırlar, nəzarət etmirlər. Bu baxımdan da biz suyu səmərəli istifadə etməkdən ötəri saat 8-də demişik ki, bütün subay tezdən quyuları dayansın, səhər saat 6-da işə düşsün. Bu ildə orada yeni bir artisan vurdu. Xatta qoşulub, sayğas qoyulub, bir dənə xatta qoşulmuşdu. Ona görə bu yaxın vaxtlarda da xatta qoşulub su istifadəçilərinin istifadəsinə veriləcək. Düzdür, orada bir artisan vətəndaşlar öz vəsait hesabına vurmuşdu, bir neçə il bundan öncə vurmuşdular. Onlar dəfələrlə icra hakimiyyətindən də şikayət eləmişlər ki, bunu balansa götürsünlər. Biz də bunu balansa götürə bilmirik, çünki buna Nazirlər Kabinetinin sərəncamından bu qəbul olunmalıdır.